Kanada Şimal Amerika qitəsinin ən şimalındakı dövlətdir. Atlantik, Sakit və Şimal Buzlu okeanlarının sahilinə eyləşir. Kanada Cənubda Amerika Birləşmiş Ştatları ilə, şimal qərbdə isə Qırğızstanla həmsəhərdir. Amerika Birləşmiş Ştatları ilə Kanadanın sərhədi dünyanın ən uzun sərhədi hesab edilir və təxminən 250 kilometrdir. Kanada əhalisinin 5də 4ü cənub ərazilərə yaxın yaşayır. Bunun səbəbi kimi isə Amerika Birləşmiş Ştatlarına yaxın olması və burada iqlimin də hər halda keçici göstərilir. Ərazisinə görə Rusiyadan sonra dünyanın üçüncü ən böyük ölkəsidir. Ümumi ərazisi 9 milyon 984 min 670 kvadrat kilometrdir. Aytaqda atdağ şəhəridir. Lakin Kanada'nın ən böyük şəhərləri Toronto və Montrealdir. Əhalisi 37 milyondan çox olan Kanada bu sayədə ölkə arasında heç bir sıxlıq yaşanmır. Bu vahidi Kanada dollarıdır. Bu dövlətin xüsusiyyəti olsa da, əhalinin cəhalətinin 63.7%-ni təşkil edir. Rəsmi dövlət dilləri ingilis və fransız dilləridir. Ölkədə yaşayan etnik qruplar isə ingilislər, danisız, İsveçiyalı, İrlandiyalı, Alman, İtalyan, Çinli və Qızıl dərililərdir. Vatikan da son dövlətlərin ən çox miqrant qəbul edən ölkələrindən biri olduğuna görə, əhalisinin bir qismini də dinlərə və fərqli etnik qruplara sahib olan insanlar təşkil edir. Siz ikinci əsas məsələyə, etimal odur. Kanada sözünün etimologiyası haqqında indidə bir çox fərziyələr var. Amma rəsmi olaraq qəbul edilən təfsirə görə Kanada sözü La Latin dilindəki bir sözdən, Kanada sözünə nəmlədir. Öz çənd və ya qəsəbə mənasındadır. 971-ci ildə bu ərazi Yuxarı Kanada və Aşağı Kanada adlanmış iki birdən koloniyası halında və də Kanada adı adlandırılıb. 1867-ci ildə London Konfransında bu ölkənin rəsmi unvanı Dominion olaraq qəbul edildi. 1882-ci ildə Kanada konstitusyonunun qabulu ilə Dominion sözü Kanadanın qarşısına yığıldı və sadəcə olaraq Kanada qaldı. Qadandan Avropalılar tərəfindən işqalananədək burada isçimoxlar və hindular yaşayırdı. 1605-ci ildə fransızlar, 1623-cü isə ingislər Kanada arasında ilk yaşayış məntəqələrini inəsasını qoydu. 17-ci əsrin ortalarında Fransa və Böyük Britaniya arasında 7 illik müharibədə Britaniyaların qələbəsi nəticəsində Kanada Britaniyaların müstəvisinə çevrilmiş və yalnız 19-cu əsrin 90-cı ilində müstəqillik əldə etmişlər. Təminən əvvəl buzlaqların əriməsi insanların Cənub Torpaqlarından və Bering tərəfindən Kanada'ya daxil olmasını asanlaşdırdı. Qıç Şarlotdadakı qədim qarğıwaldığı və mavi balıq məharıları Kanada'da da ən qədim qorxu sahilər hesab oluna bilər. Arxeologiya elmi hesab edir ki, bu qitənin saçınləri genetik xüsusiyyətlərinə görə proto-mongoloid qrupuna məxsus olmuş Altay, Finugol və Tibi xalqlarına daha yaxındır. Sintini tapmış bu fikirlər lingvistik və antropoloji aləmlərə əsaslanmaqdadır. 1867-ci il konstitusiyasına əsasən Kanadanın Xarici İşlər Nazirliyi Böyük Britaniyanın nəzarəti altında idi. 1914-cü ildə Böyük Britaniyanın hərbiə daxil olması ilə avtomatik olaraq Kanada da müharibəyə daxil oldu. Kanada Hərbi Korpusu Iinci döyüşündə və müharibənin digər mərhələlərində çox əhəmiyyətli rol oynamırdı. Iinci Dünya müharibətində iştirak edən 625 min Kanadanın 60 minə yaxını öldü, 72 mini isə yaralandı. 1929-cu ildə Kanada Böyük Britaniyadən müstəqil olaraq Millətlər Birliyinə qoşulmuşdur və 1931-ci ildə Westminster təşkilatı Kanada müstəqilliyini təsdiqləmişdir. Kanada iqtisadi əməkdaşlıq və inkişaf təşkilatına və Böyük Şettlilik qrupunun daxil olan dövlətlərindən biridir. Dünyanın ən yaxşı 10 ticarət ölkəsindən biri hesab olunan Kanada, istan başına düşən 23960 dollar gəlirlə iqtisadi əməkdaşlıq və inkişaf təşkilatının yuxarıya çıxır. Toronto birjası dünyanın 7-ci ən böyük birjasıdır. 2015-ci ildəki araşdırmaya görə bu birja 1100-dən çox şirkəti 2 trilyon 60 milyon dollar ilə təmin edir. 2014-cü ildə Kanada birjası 528 milyard dollar təşkil edib. Dövrümüzdə Kanada miqrantların ən çox axın etdiyi ölkələrdən